Salam, hörmətli müəllimlər və tələbələr. Bugünkü bizim tədbirimiz, seminarımız bugün həsr olunub dövlət atributlarına hörmət mövzusuna. Tədbiri açıq elan edirəm. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladın şanlı vətəni, ey qəhrəman övladın şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız. Səndən ötürü qan tökməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsud yaşa. Üç rəngli bayrağınla məsud yaşa. Günlərlə can qurban oldu, sinəm hərbə meydan oldu. Hüququndan kesən əsker. Hərə bir qəhrəman oldu. Sən olasan Gülüstan, sənə hər an can qurban, sənə bin bir məhəbbət, sinəmdə tutmuş məkan. Namusunu hifz etməyə, bayrağını yüksəltməyə, namusunu hifz etməyə cümlə gənclər müştaqdır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Bugünkü mövzumuz Konstitusiyamızın 75-ci maddəsində uyğun olaraq hazırlanıb. Yəni, hər bir vətəndaş Azərbaycan dövlət atributlarına hörmət etməlidir. İndi bu barədə tərbiyə işləri üzrə müavin Şahmurad müəllim öz fikirlərini bildirəcək. Buyurun, Şahmurad müəllim. Hər vaxtınız xeyir olsun. Hörmətli müəllimlər, əziz tələbələr, ilk öncə icazə verilməsi bu qocaman təhsil ocağının rəhbərliyi adından salamlayıram və gözəl Oqtay müəllimin buyurduğu üçün bugünkü bizim mövzumuz dövlət atributlarına hörmət. Çox gözəl dövlət əhəmiyyətli bir mövzudur. Deməli, hər bir dövlətin, hörmətli müəllimlər, əziz tələbələr, gerbi, bayrağı, himni var. Onlar dövlətin rəmzləri adlanır. Deməli, rəmzlər dövlətin müstəqilliyini təcəssüm etdirir. Məsələn, Azərbaycan Respublikasının Konstitusiyasının 23-cü maddəsində buyurulur ki, Azərbaycan dövlətinin dövlət rəmzləri. Məsələn, Azərbaycan Respublikasının dövlət rəmzləri, Azərbaycan Respublikasının dövlət bayrağıdır, Azərbaycan Respublikasının dövlət gerbi və Azərbaycan Respublikasının dövlət himnidir. Burada göstərilir ki, Azərbaycan Respublikasının dövlət bayrağı bərabər enli 3 üfüqi zolaqdan ibarət. Yəni, 3 üfüqi zolaqdan. Yuxarı zolaq mavi rəngdədir, orta zolaq qırmızı rəngdədir, aşağı zolaq isə deməli, yaşıl rəngdədir. Və qırmızı zolağın ortasında bayrağın hər iki üzərində ağ rəngli aypara ilə 8 guşəli, deməli, bizim ulduzumuz burada təsvir olunmuşdur. Bir də göstərilir ki, bayrağın eninin uzunluğu nisbəti, eninin yəni uzunluğuna nisbəti 1:2-yədir. Bir də Azərbaycan Respublikasının dövlət bayrağının və o cümlədən Azərbaycan Respublikasının dövlət gerbinin təsviri, bir də Azərbaycan Respublikasının himninin musiqisi və mətni konstitusiya qanunu ilə müəyyən edilmişdir. İndi bizim bayrağımızdan deməli Azərbaycan
Respublikasının dövlət bayrağı biz buyurduk ki, üç rəşdən və ayparadan qırmızı. Deməli, göy rəng burada, yəni mavi rəng türkçülüyü göstərir, özünüz bilirsiniz. Bunu hər kəs bilməlidir. Bizim ulu öndərimiz də, cənab prezident də, vice prezident də, Mehriban xanım da buyurur. Deməli, biz babaların rəmzlərini və mənasını, o cümləndən də himnimizi hər bir kəs, hər bir Azərbaycan vətəndaşı, fərqi yoxdur, Azərbaycanda yaşasın, Azərbaycandan kənarda yaşasın, bunu bilməliyik. Hətta ki, Azərbaycanda yaşayan əcnəblər də Azərbaycanın dövlət rəmzlərinə hörmət edilir. Bu qanunda təsbit olunur. Biz buyurduk ki, göy rəng türkçülükdür, qırmızı rəng müasirlikdir, demokratiyadır, yaşıl rəng də yəni İslamçılıqdır. Yəni onu göstərir ki, Azərbaycan dövləti İslam dövlətidir. Aypara və ulduz da gəldikdə isə bilirsiniz ki, Aypara türk xalqlarının simvoludur. Ulduz da əski, yəni Azərbaycan hərfi ilə Azərbaycan deməkdir. Yəni o vaxt əski Azərbaycan hərfi ilə Azərbaycan 8 hərfdən ibarət idi. Bəzən bunu türkçülüklə də, çağdaşlıqla, demokratiya ilə də, bərabərlik, dövlətçilik, İslamçılıq, Azərbaycançılıq, mədəniyyətçilik, yəni 8 dənə. Bunun ideologiyasını da hamınız gözəl bilirsiniz ki, Azərbaycan bayrağının ideologiyasını Əli bəy Hüseynzadə vermişdir. Bundan başqa bizim dövlət, yəni gerbimiz var. Yəni Azərbaycan Respublikasının bu rəmzlərdən biri də dövlət gerbidir. Dövlət gerbində də bilirsiniz ki, qalxan dairəvi qalxandır. Bu qalxan müdafiə xarakterlidir o vaxt. Bizim niyə dairəvidir? Bu da şərq dövlətidir. Bir var şərq sivilizasiyası. Bir var qərbsin. Yəni bunu onu göstərir ki, Azərbaycan şərq dövlətidir və şərqdə də hamınız bilirsiniz ki, ilk müsəlman dövləti məhz Axıcıq Azərbaycan xalqını təsəvvür. Üç rəngli dairəvi xətlər də bilirsiniz ki, bizim bayrağımızı təcəssüm etdirir. Üç rəngli dairəvi xətlər, yəni birinci, yenə dedim, mavi türkçülükdür, qırmızı müasirlik demokratiyadır və yaşıl da həmən bu cəybin üstündə yaşlı da 8 güşəli ulduz deyir, bir rəvayətə görə, yəni cənnətin 8 qapısı var, bir rəvayət günəşin simvoludur, onun üzərində ağlar da, əmnamanlıq da asayişdir. 8 nöqtə isə, bayaq dediyim kimi, o 8 nöqtə Azərbaycanın əşkisi, əski hərflərlə Azərbaycanın adı 8 hərf. Burada var alov. Alov bilirsiniz ki, Azərbaycan uğrar yurdudur. Və hətta bu alov sözünün mənası ərəbcə deyilənə görə, yəni ərəb yazılarında Allah deyilir. Bu alov sözü. Sonra da sümbüllər var. Sümbüllər də ki, sərvətdir, məhsuldarlıqdır, boğulluqdur, rəmzidir. Palıd budaqları da bilirsiniz ki, qədimliyi, uzun ömürlüyü, möhkəmliyi göstərir. Və qızılı rəngdə olması o şey, balpalıların nöqtələrin də onun dəyərini, yəni dəyərli, bu gerbin də bayrağın dəyərli olmağını göstərir. Üçüncü isə bizim, bilirsiniz ki, Azərbaycan Respublikasının dövlət himni Azərbaycan Xalq Cümhuriyyəti dövründə daha bəsitkar, yəni Üzeyir Hacıbəyov sözləri isə Əhməd Cavadın. Yəni dövlət rəmzlərini hörmətli tələbələr, siz gənclər, siz qorumaq, onları sevmək, hər bir Azərbaycan vətəndaşının müqəddəs borcudur. Müstəqilliyimizin göstəricisi olan, yəni bu rəmzlər bizim nədir? Müstəqilliyimizin göstəricisi olan, bunların uğrunda minlərlə can qurban verilmiş. Minlərlə soydaşımız şəhid olmuşdur. Ona görə də bu bizim qürur mənbəyidir. Bizim Azərbaycan Respublikasının dövlət rəmzləri Azərbaycan vətəndaşlarının nəyidir? Qürur mənbəyidir. Çünki həmişə biz bunu uzatmışıq. Bundan başqa bir var Azərbaycan Respublikasının atribütləri dövlət, bir də var Azərbaycan, bundan başqa Azərbaycan dövlətinin əlamətləri də. Biz bunu da bilməliyik ki, bu Azərbaycan Respublikasının prezidentidir, bizim ordumuzdur, milli pulumuz var, yurtamızdır və paytaxtımızdır. Bax bu, bütün bunlar hamısı nədir? Dövlətin əlamətləridir.
Yani biz buna da hürmetli, buna da saygıyla, buna da minnetli. Şimdi burada mevzu nokta müellimle fikirleşende ki devlet atıcılarına hürmet, bak bunun nəməsi. Bir insan ki, Azərbaycan vətəndaşı ki, bayrağına, iminlə, gerbinə hürmet eləmirsə, deməli bu Azərbaycan dövlətinin, tam sənmi deyək, Azərbaycan dövlətinə hürmet eləmirsə, bilirsənmi, əsrlər boyu və dünyada əz tələb 200-ə yaxın dövlət. Lakin 5000 millət, 5000 millət bu dəqiqə azadlıq mücadiləsi bir. Yəni, müstəqil olmaq istəyir, dövlət olmaq istəyir, bayraq olmaq istəyir, bunların da gerbi olsun, müstəqillik olsun. Lakin çox əfsələr olsun ki, bunlara imkan vermirlər. Və bizim üçün sevindirici haldır ki, deyelim, bayaq şərhdə işləmə biz müstəqil dövlət olmuşuq Azərbaycan. Hətta bizim Anadolu türklərimiz, türk qardaşlarımız bizdən bir neçə il sonra müstəqilliyə qovuşublar. O dövrdə də biz müstəqillik, yəni Azərbaycan 18-ci ildə ki, Azərbaycan Xalq Cümhuriyyəti yarandı. Çox əfsələr olsun ki, 23 ay, heç 2 il də olmadı, 23 ay ömür sürdü. Və onda həmən bizim bu, əvvəlki bizim bayrağımız, iç bayrağımız, həmən indi bu Anadolu türklərinin bayrağı. Kırmızı üstündə də. Sonradan bunun ideyasını Əli bəy Hüseynzadə bu üç rəng. Bunların hamısının mənası var. Bilirsən, mədəniyyətimizi, Azərbaycanın tarixini hamısını əks etdirir. Həm bayrağımız olsun, həm gerbimiz olsun, həm gerbimiz olsun. Və o vaxt bu gerbin də hazırlanmasında müsabiqə elan edirlər ki, bu gerb hazırlansın, o cümlədən də mühür. Gerbin hazırlanması üçün o vaxt mükafatı təqdim olunmuşdur. 1000 rubl, gerbə isə 500 rubl. Çox əsrlər olsun ki, yəni 1920-ci ildəki bu müsabiqənin şərtləri elan olundu yanvarında və dedilər ki, may ayının 8-də yüzə gerbimiz də, yəni may ayının 28-də və aprelin 28-də bizim o xalq cümhuriyyəti sübutlar. Yəni, yarım çıxdı. Nəhayət, bilirsiniz ki, 20-ci ildən, 70 ildən sonra, 1990-cı ildə yenə də Naxçıvanda, Naxçıvan Ali Məclisinin iclasında qərar verildi ki, bizim bax bu gerb üçün bizim Azərbaycan Ali Sovetin Məclisinə tövsiyə verdilər ki, bu gerbimizi, bayrağımızı haqqında, gerbin də orada eskizlərində dəyişiklik eləməklə 1990-cı ildə yəni qəbul olur. İndi söhbət nədən gedir? Biz də bir qocaman təhsil ocağıq, mənim. Çox sağ olsun Oqtay müəllim ki, bax hər səhər bilirsiniz ki, əsasən də birinci günlər Azərbaycan Respublikasının dövlət rəmzi olan himn səslənir. O dövrlər, mən sadə bir şey deyim ki, o dövrlər hələ bir 20 il bundan öncə o dəmir yol texnikumu var idi. Sonra 2002-ci ildə dəmir yol texnikumundan rabitə texnikumu birləşdi, oldu Bakı dövlət rabitə texnikumu. Yəni, dəmir yol texnikumunda hər səhər saat 9-un yarısında dərs başladı. Saat 9-da işləmiş 10 dəqiqə meydança vardı. Meydançada bütün o texnikumun tələbələri sırı ilə qrup qrup. Qabaqda qrup rəhbəri və birinci dərs hansı nədir? Və birinci dərs düzülürdü qrup qrup. Tribunada da, yəni pləkənin üstündə bütün rəhbəri, direktor, şöbə müdürləri, müəllimlər və orada himn çalınır. Himni hamımız oxuyur. Özə nəinki bir var himni, musiqisi, yəni himni ham oxumaq. Bizim bu müqəddəs, yoxsa ora qulaq asmaq yox. Bizim müqəddəs borcumuzdur, elə də müəllimlər. Hamı himn sədası eşidiləndə bunu hamı və himni oxuyandan sonra bir-bir başlı, qabaqda deməli qrup rəhbərləri, həmən birinci dərsdəki müəllimlər sırı ilə gəlirdi auditoriyaya. Belirliydi ki, 9-un yarısında da başladı. Bu, indi bilirik ki, bunu bizdə də eləmirik. Çox həfslər olsun ki, bilirsiniz, indi pandemiya dövrüdür. Qara bulud bütün dünyanın, nəinki Azərbaycan, bütün dünyanın üzərinə alıb, gündə bu virusun bir növü çıxırdı. Bu, özümüzü qorumalıdır. Ancaq, heç olmasa, çox əfsələr olsun ki, bu həm bizim tələbələrə aid dərslərdir, həm də bizim bəzi müəllimlərimiz. İndi dururuq birinci mərtəbədə, mən də onlarım. Deyəsəm, mən bir dəqiqə
hürmet göstermek, kiminize saygı göstermek, kimini okuma. Bilirsen mi? Bu hem müəllimlərə aiddir, hem tələbələrə aiddir. Bu dövlətimizə olan hürmet. Mənim bunu tam səmimi deyirəm. Bu, həqiqətən də minus aldı bizim kollecim. Bu qədər, bax, özünüz bilirsiniz ki, kollecim elə hər bir məhsiyyə, hər bir evə deyil, gələcəyindən məlumdur. Bax, o cür şərait yaradırlar. O cür, bax, özünüz bilirsiniz, gecəmizi gündürüzə başla bizim, bax, əhtiyar məlum olmaq. Sizə, bax, belə şərait yaradır. Və gözəl, sağ olsun dövlətimiz, dövlət başlığı. Yüksək səviyyədə təmir elədi. Bax, siz ixtiyarımıza verir. Burada nə qalır? Mənim əzizlərim, biz Azərbaycan Respublikasının təhsil qanununda göstərilir ki, təhsillə yanaşı biz sağlam vətəndaşıyıq, vətənpərvər ruhda. Vətənpərvərlik nədir? Gördün mü? Şəxsi mənafiyini vətəni qurban verir. Və biz nə qədər şəhid verir? Və bilirsiniz, fikir verin, bayrağımız, dövlət başçısı xaricə gedəndə gördün mü Azərbaycanın dövlət bayrağı? Adi götürək. Şəhidimiz Azərbaycan, 3 minə yaxın bilirsiniz ki, 4 günlük müharibədədir şəhid. Şəhidi Azərbaycan bayrağına. Gör nə qədər müqəddəsdir və onu dəfn edəndən sonra da bu bayrağı öpürlər o şəhidin valideyninə. Gör nə qədər müqəddəsdir. Fikir verin. Hər yerdə himnimiz çalır. Bəli, elə olsun, Milli Məclis olsun, prezident daxil olanda. Yəni, bütün tədbirlərdə hər bir kəs ayaq üstə bu himni oxumalıdır. Ulu öndərimiz də budur. Özə bizim himnimizin çox gözəl mənası var. Gözəl. Bəli. Biz də orada Anadolu türkçəsində də sözlər. Bu fərqin. Biz bu Əhməd Cavad yazmış, bu Dahi Azrayovun bəslədiyi bu himni, bax, çox əfsinə var. Bax, burada düzdür bizim müəllimlərimiz. Başda məsələn Muxtar müəllim. Mən ona təşəkkürüm bildirirəm. Tam səmimi deyirəm. Çox vətənpərvəri olandır, çox. Biz deməli, bu qandan gəlir. Bunu təyib, bir, iki, üç nəfər eləməklə yox. Ağız birliyi olmalıdır, əzlərim. Boğuz birliyi olmalıdır. Yəni, bizim kollec qoy nümunəvi kollec olsun. Həqiqətən, hər cəhətdə nümunəvidir. Bax, tam səmmi deyirəm. Elə olsun daxili nizam, indizam qaydası. Mən çox kollecdərdə olam. Çox təhsil məsələlərində olam. Bizdə bax, elə də olsun. Yüksək səviyyədə. Bax, bizdə biraz çatışmamazlığımız bizim, bax, bunu yəqin Oktay müəllim də etiraf eləyər, ya müəllimlərimiz etiraf eləyər. Bax, bu ruhda, maşallah, tərbiyəli uşaqlar, mədəni, buna söz yoxdur. Bilirsiniz, əzizlərim. İndi biz valideyn izdatları demişik, indi bu həftə Rəhilə xanımın telekommunikasiya şöbəsində, indi biz valideynlərlə də görüşdə biz bunu söhbət edirik. Bilirsiniz, təyib bu. Məsliyyə, təhsil məsləsində. Siz evdə də, bəli, görürsünüz ki, televizora baxırsınız. Dövlət himni səslənir, baxmalısınız və bu bərabər oxumalısınız. Bilirsən, bu ailədən gəlir. Bu, bizim tərbiyə hardan başlayır, əzlərin? Beşikdən başlayır ta qəbrinə qədər. Görürsən, Peyğəmbərimiz də buyurur ki, heç bir valideyn evladına gözəl tərbiyədən başqa bir miras qoyub gedəməz. O, pul var, dövlət, tam səmmi deyil. Bəqət şey. Ən sağlam tərbiyə. Hər şey tərbiyənin içində. Həqiq deyirəm. Bizdən tərbiyə insanları kamilliyə aparan yoldur. Bu yol nə qədər çətin olanla sonradan meyvəsi olur, şirin. Ona görə, bax, mən sizdən xahişim var. Gözə nə deyirəm? Bu səhərlər bizim dövlət himnimizdə, yəni Azərbaycan Respublikasının gözə rəmzi olan dövlət himnisini səslənəndə dayan. Bəli, mən gördüm, bəzi müəllimlər də sağ olsun, ayaq saxlayırlar, bəzi tələbələr də, əlbəttə bunu hamıya şamil eləmək olmaz. Ancaq bu 100% olmalı. Bu, xaricdən gələn nümayəndələr, hətta təhsil nazirliyi olsun, texnikum universiteti olsun və başqa valideynlər gəlir də, müxtəlif. Nə qədər valideyn, kollec, münasibətləri sıx olsa, valideynlə bizim ələ qədər, onda o bizim həm təhsilimizə, tərbiyəmizə, tədrisimizə müsbət təsir edir. Və onlar da görsünlər ki, həqiqətən hər yerdə geyib desinlər ki, bərək Allah. Bu gün mən Azərbaycan Texnika Universiteti nəzdində Bakı Dövlət Rabitə və Nəqliyyat Kollecində oldum və girəyib orada tələbələrin nizam intizamını gördüm, orada dövlət atributlarına hörməti gördüm, insanların bir-birinə, bax budur, əzizlər, bu qalır. Bax, bunu mən sizdən
köksüldüğüm, kayışıldüğüm rehberi adından. Hiç olmasa bilirsem bir var kimyanı, fizikanı, riyaziyyatı bilmeyebilirsin. Her şey çetindir. Her talebenin kavrama kabiliyeti müxtarif olur. Ancak bizim vatandaşlık borcumuzdur. Vatanperver olaq, tərbiyeli olaq, nümunevi olaq. Valla düz deyirəm. Tərbiyeli uşaqları onda bizim müdüriyyət de direktorumuzda buyuruyor. Hansı uşaq tərbiyelidir, mədənidir, ona hürmet qayrıdır. Yoxsa, deyirsəm, indi bak, o günün bizi 4. mərtəbədə bilirsiniz, biz sizi yağış yağır, bilirəm, mən televizyonu rükkəlim, bırakırıq bizi içeri. Geç 4. mərtəbədə, nə bilim, girirsiniz o ayaq yolunda, qapını sındırmağa, orada bu yaraşmıyor, əzləndir, kamera var. Bak, tam sən mi deyir, hər bir mərtəbədə özünü bilirsiniz. Bu da tərbiyənin bir növü. Başa düşmədim. Sakit girdiğini tez bırakırlar. Girirsən auditoriya. Niyə? Çünkü çöldə yağış yağır. O sizi saxlamaq olmaz. Biz hamısını başa düşürüz. Girirsiniz auditoriya. Buralar 15-20 dəqiqdir. Oturursun. Qoyursun dəftərini, kitabını. Müəllim gələcək. Yəni de bu yoxsa vurum, dağıdım, əzbər. Belə tələbiyə bu kollecdə yer yoxdur. Bak tam sən mi deyir? Bak bunu. Mən inanmıram. Məsələn, indi bizdə belə hallar. O gün xadimə gəldi, dedi, mən ürək arsınım, dedi. İndi Oktay müəllimlə biz məsləhətləşmişik, ona qarşı da indi inşallah bu yarana da tədbir görəcəyik. Mən istənməz, tam səmmi deyirəm, var deyinizdir. İstənməzdim biz o halla qarşılaşaq, həmən tələbə tam səmmi deyirəm, haydi. Bak, tam səmmi deyirəm. Bir 4-5 il bundan öncə, onu da deyim mən sizə, Oktay müəllim şahid. Oğlanlar yox. 4 dənə qız tələbəmiz. İkinci kurs için. Fikir verin. Hürmetli talebeler. O cümleden kızlar siz fikir verin. Kollecin heyetinde yüz 4 tane kız saç yolmaya çıktı. Neyin ki biz ayrı bunu. Hiç polisle çağırdık. Birinin saçı getirdi, birinin çatı getirdi. Ve bizim kollecin direktörü Bəxtiyar müəllim bir mənalı şekilde bakmayarak. Bak onu deyirəm. Kayışları oldu, aralardan oldu, onun dördünü de xaric edilir. Birleşir olarak daxil. Kız uşaqları bir-birini aldanır. Böyle olur bu. Mən neyin ki olan? Kız uşaqları. Bu yol verilmezdi. Birleş uşaqların bu kollecde okumağa mənəvi haqqı yok. Başkasının da kimin ne ihtiyarı var ki? Başkasının hüququunu poza, dersi poza. Şimdi bak, mövzu başqadır. Mənim sizden xahişim. Bax bir de deyirəm. Əgər, indi bax inşallah sabah yol üstündə yəqin ki tezdən. Kimsə, elə də müəllimlərə aiddir. Bax müəllimlər, auditoriyada müəllim də qalxır, tələbə də qalxır. Bərabər oxuyursunuz, evi yoxdur, qoy 2 dəqiqədə vaxtınız getsin, zaten o mənəvi borcunuzu verir. Bax, reyd keçiriləcək. Tam sən. Bax, kimdə ki belə şeylər olur, öz aramızdır, olmaz axı. Dövlətə hörməsizdir də, hörməsizdir. İndi oxumursunuz, oxumursunuz. İçinizi bilişirlər, rəhət. Mən sözümün sonunda, bilirsəm, odlar yurdu, Azərbaycan odlar yurdudur. Bayrağımız var, yüksəlib. Bilirsəm, bu Məmməd Əmin də deyirdi. Bir kərə yüksələn bayraq edər. Mən Azərbaycan haqqında yazmış olduğum bir şey də, Oktay müəllim, mən sözümü tamamlayıram və əminəm ki, bizim bu fidan balalar da bugünkü bu tədbirə öz tövsələrini verəcəklər. Bildim, hazırlaşırlar, əziyyət çəkirlər. Bəri başdan da mən hər birinə təşəkkürüm. Başda Oktay müəllim sizə təşəkkürüm bildirirəm. Allah sizlərdən razı olsun. Azərbaycan, odlar yurdu, od püskürür nəfəsinəm, şöhrətinə baş əyirəm Azərbaycan. Artıq dünya hesablaşıb haqq səsinin qüdrətinə baş əyirəm Azərbaycan. Sən azadsan, öz mövqeyin, öz yerin var. Sən ulusan, qorqut boyda əsərin var. Bəxtəfərsən, heydər kimi öndərin var. Dövlətinə baş əydim, Azərbaycan. Müqəddəsdir bu torpağın hər qarşı. Bir tarixdir Qobustanda qaval daşı. Hər tərəfin qara qızıl adın başı, sərvətinə baş əydim, Azərbaycan. Müstəqillik əbədidir, sönən deyil. Bayrağımız yüksəklikdən enən deyil, arxamızda Türkiyədir, dönən deyil, hörmətinə baş əyirəm Azərbaycan. Tanrı səni qoruyubdur, yar olacaq. Torpağına göz dikənlər,
kör olacaq. Çox az qalıb. Bu daşınaqlar xar olacaq. Zəhmətinə baş əyirəm Azərbaycan. Şahmuradam bir cənnətdir mənim ölkəm. Rəhbər dahi, qanun ali, ordu möhkəm. Əl tətikdə sərhəddində keşik çəkən Əhmədinə baş əyirəm Azərbaycan. Mehmetinə baş əyirəm Azərbaycan. Azərbaycan, Azərbaycan. Sağ olun, buyurun. Sağ olun Şahmurad müəllim, ətraflı geniş məlumata görə. Çox gözəl şeir idi. Bizim dövlət himnimiz həftədə bir dəfə zəngdən sonra, bir dəqiqə sonra ifa olunur. Amma gələn həftənin birinci günündən hər gün zəngdən sonra ifa olunacaq. Da o vaxta qədər ki, bizdə vərdiş yaranacaq ki, dövlət atributlarını hörmət əlaməti olaraq ayağa qalxaq və yaxud hərəkət edərkən ayaq saxlayıb iki dəqiqə arzını dinləyək. Bu vaxta qədər davam edəcək və xahiş edir ki, buna əməl etsinlər. Hər bir kəs. Dərsə gedikən də ola bilər. Olur, dərsə gedikənlər olur. Amma yenə koridorda, dəhlizdə dövlət himnini eşidən zaman fərəliyyət komandasını dinləməlidir. Bu bizim qanunlarda qeyd olunur. Bizim tələbələrimiz də çıxışlar hazırlayıblar və aparıcı kimi mən Kəşliyə sözü vermək istəyirəm. 111A qrupunun tələbəsi Şahbazova Kəşliyə. Buyurun, Kəşliyə. Salam, hər kəsi salamlayıram. Müəllimlərimizin dediyi kimi də tədbirimizin nə haqda keçirildiyi məlumdur. Çox təəssüflər olsun ki, bu danılmaz bir faktdır. Tədbirimizdə bugün tələbələrimizi onu çatdırmaq istəyirik ki, bütün müəllimlər, tələbələr, şagirdlər hər biri himn səslənən zaman himnə hörmətlə yanaşsın, eyni zamanda yüksək qürur, fəxr hissi ilə onu oxusun. İlk sözü Məmmədova Adilə 411 qrupundan olan tələbəyə vermək istəyirəm. Buyur. Salam, hörmətli müəllimlər və tələbələr, hər birinizi xoş gördük. Çox güman ki, tədbirimizin mövzusu hər bir kəsə aydındır. Hər hansı bir dövləti digərlərindən fərqləndirən isə onun atributlarıdır. Azərbaycan Respublikasının dövlət atributları, Azərbaycan Respublikasının dövlət bayrağı, himni və gerbidir. Bu atributlar isə dövlətimizin müstəqillik və azadlıq rəmzidir və dövlət atributlarını hörmət etmək hər bir vətəndaşın borcudur. Çıxışıma isə Azərbaycan bayrağı adlı şeylə davam etmək istəyirəm. Sən ey gözümün nuru, ürəyimin qüruru, sən ey canımın canı, qəlbimin iftixarı, sən ey ucadan uca, zirvələrin vüqarı, biri qərb, biri şimal, qoşa qalam şah dağı, Azərbaycan bayrağı. Göyündə tarixlərin zəfər çərəngi vardır, qırmızında qanımın zamanla cəngi vardır, yaşılında ruhumun təmizlik rəngi vardır, 8 guşəli ulduz, hilaldır, nur çırağı, Azərbaycan bayrağı. Uğurunda fəda getdi çox ərlər, çox ərənlər, haqq məndədir söyləyib, haqqa yol göstərənlər, azadlığın naminə, ölümə döş gərənlər, əyilməzdi, məğrurdu, rəsulzadə sayağı, Azərbaycan bayrağı. Diqqətiniz üçün təşəkkürlər. Digər bir çıxışımızı 411 qrupundan İmanova Xeyransa edir. Əvvəlcə tədbirdə iştirak edən hamını salamlayıram. Yəni, mən də bu mövzu haqqında fikirlərimi demək istəyərdim. Hər bir dövlətin özündə məxsus atributlar var və hər bir vətəndaş kimliyinin asılı olmayaraq bu atributları hörmətlə yanaşıb onu qorumalıdır. Əgər bu dövlətin torpağında yaşayırıqsa, yaşadığımız dövlətin atributlarına da hörmət hər bir kəsin borcudur. Həmçinin dövlət atributlarına hörmət etmək insanlar arasındakı vətənpərvərlik hissinin yaranmasında da böyük rol oynayır. Həm də ki, bu hissin möhkəmlənməsində də böyük rol oynayır. İndi isə sizə çıxışıma Bəxtiyar Vahabzadənin bayraq şeirini davam etmək istəyirəm. Bayraq. Torpağın üstünə kölgələr salan, mənim varlığımın cilası bayraq. Zəfərdən doğulmuş göytürkdən qalan, qurdbaşlı bayrağın balası bayraq. Üç rəngli bayrağın kölgəsində mən, qaraca torpağı vətən bilmişəm. Zəfər güllərini dövrü qədimdən, bayraq ışığında bitən görmüşəm. Bayraq mənliyimdir, bayraq kimliyim, bayraq öz yurduma öz hakimliyim. Harda əcdadımın ayaq izi var, bu zəfər bayrağım orada dikəlsin. Keçdiyi yerlərdə dağlar, yamaclar onun huzuruna salama gəlsin. Tarixdən qədimdir zamandan qoca, mənim bayrağıma sancılan hilal.
Aləmə nur saçdı tarix boyunca, məbədlər başında tac olan hilal. Daim ucalasan savaş günündə, əskər silahı ilə səni tən görüm. Yalnız zəfər çalmış şəhid önündə, səni alqış üçün əylən görüm. 911A qrup tələbəsi Nüşabə Muradova. İlk öncə tədbirlərinə əks etdirir. Azərbaycan Respublikasının atributları, Azərbaycan Respublikasının bayrağı, Azərbaycan Respublikasının dövlət himni, Azərbaycan Respublikasının dövlət gerbindən ibarətdir. Dövlət rəmzləri xalqımızın müqəddəs predmeti kimi özündə xalqa məxsus simvollar daşıyır. Təəssüflə qeyd etməliyik ki, müstəqilliyimizin ilk illərində dövlət rəmzlərinin cəmiyyətimizdə, dövlətçiliyimizdə tutduğu yer və mövqe, məna və funksiyaları Azərbaycan cəmiyyətinə, ölkə vətəndaşlarına dəyərincə izah olunmamışdı. Həmçinin xalqımızda dövlət rəmzlərinə sevgi, hörmət, ehtiram hisslərinin aşılanması, xüsusən Azərbaycan gəncliyinin milli vətənpərvərlik tərbiyəsi sahəsində sistemli iş aparılmamışdı. İlk dəfə olaraq ümummilli liderimiz tərəfindən irəli sürülən, əsaslandırılan Azərbaycan vətəndaşlarında dövlət rəmzlərinə olan məhəbbət, eyni zamanda vətənə, xalqa, dövlətə olan məhəbbətinə bərabər olmalıdır. Azərbaycan dövlət müstəqilliyi atributlarının vətəndaş cəmiyyətinin formalaşmasında Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev 1998-ci il mart ayının 13-də Azərbaycan Dövlət Respublikasının atributlarının təbliği işinin gücləndirilməsi haqqında sərəncam imzaladı. Və hər bir vətəndaşın öz mənəvi borcudur ki, dövlət atributlarına, dövlətçilik ənənələrinə sayğı ilə yanaşsın. Diqqətinizə görə təşəkkürlər. Digər bir çıxışı 411 qrup tələbəsi Mirsəlova Nigar səsləndirir. İlk öncə hər kəsi salamlayıram. Azərbaycan xalqı mənəviyyata, mənəvi irsə bağlı xalq kimi özünü tanıda bilib. Bu keyfiyyət özünü gənclərin də xarakterində biruzə verir. Gənclərimizin vətənpərvər olmasında, milli mənlik şuuruna bağlanmasında bu cəhətin xüsusi rolu var. Azərbaycan dövlətinin gənclərin iştirakı ilə həyata keçirdiyi tədbirlər onların əhəmiyyətli məsələlərdə fikrinə önəm verilməsi təqdirə layiq haldır. Gənclərin vətənpərvərlik tərbiyəsinin formalaşmasında əsas rollardan birini dövlət atributlarımız və onların təbliğatı oynayır. Azərbaycan dövlət himninin yaşı bir neçə ildən sonra yüzü haqlayacaq, ancaq yazıldığı gündən bəri daşıdığı mənəvi yükə, ideyaya qəhrəmanlıq təbliğ etdiyinə görə aktuallığını qoruyur. Böyük peşəkarlıqla ərsəyə gətirilən Azərbaycanın dövlət himni xalqımızın vətən mücadiləsinə, gənclərin vətən sevgisi məktəbinə daim sadiq olduğunu ehtiva edir. Dövlət himnimizin gənclərin vətənpərvərlik tərbiyəsində rolunun heç nə ilə müqayisə edilmədiyini bilirik. Çünki o böyük bir tərbiyə ünvanıdır. Dövlət himninin daşıdığı ideya yükünü hər bir gənc vətənpərvər dərindən anlayır və bu sevgiyə bağlıdır. Dövlətçiliyimizin atributlarından, simvollarından olan himnimizin yaranma tarixi, onun oynadığı əhəmiyyətli rol, tutduğu yer hər zaman maraqlıdır, hər zaman gənclər arasında təbliğ olunmalıdır. Təşəkkür edirəm. 311B qrupundan Süleymanova Ada. İlk öncə hər kəsi salamlayıram. Hər bir ölkənin tarixi və dövlətçilik ənənələri adətən onun rəmzlərində və atributlarında öz əksini tapar. Azərbaycan Respublikasının bayrağı, gerbi, himni və digər atributları Azərbaycan dövlətinin müstəqilliyini təcəssüm etdirən müqəddəs rəmzlərdir. Xalqımızın maddi, mənəvi və bəddi mədəniyyətinin zənginliyini ifadə edən rəmzlər və atributlar sistemi həmişə mövcud olmuşdur. Azərbaycan bayrağı, milyonlara müjdəsən Şah Xətai elindən, səni təbrikə gəldim Şəhriyarın dilindən, göylər əyilib öpür dalğalanan telindən, sən ey azadlığımın gülümsəyən dodağı, Azərbaycan bayrağı, səni görmək eşqinə çox ümidlər qocaldı,
bir canına ünvan ettin üç hikmeti, üç adı. Sen ucağın ucalık, şehidlikten ucadı. Hürriyet kitabından ilk mübarek varahı, Azerbaycan bayrağı. Üç rengiyle tanrı, üç köylek yakın oldun. Milyonları isitti bu helirin, bu odun. İki atış şehidin arzusu doğuldun. Sen bölünmüş yurdumun bölünmezlik sorağı, Azerbaycan bayrağı. Ey iman ışığından köylek giymiş hilalım. Senin ucalığınla kanadlar hayalım. Tebriz'den Dərbənddən göz oxşayan amalım. Edebiyat ətirli həqiqətin duvağı, Azərbaycan bayrağı. Dinlədiyiniz üçün təşəkkür edirəm. Yüzon B qrupunda Mehdizadə Aytac. İlk öncə hamını salamlayıram. Tədbirdə olan hər kəsi salamlayıram. Dövlət rəmzləri dövlətçilik əlaməti olmaqla ölkənin tarixi keçmişlərindən gələn və gələcək istiqamətindən özünə məxsusluğunu əks etdirir. Dövlət yaradan xalq ilk növbədə onun atributlarını təsir edir ki, fərqli həm də xüsusi siması olsun. Milli rəmzlər elə aktual mövzudur ki, hətta dövlət yaratmamış, lakin buna can atan xalqların mübarizəni sivil yola yaxud sebərətçi üsullarla aparan qruplaşmanın belə öz atributları mövcuddur. Çünki atribut istər xalqın, istərsə də təsir edilən hər hansı qurumun mübarizə simvoludur. Azərbaycan Respublikasının bayraq, gerb və himndən ibarət dövlət rəmzləri mövcuddur. Konstitusiyamızda bu barədə deyilir. Azərbaycan Respublikasının dövlət rəmzləri, Azərbaycan Respublikasının dövlət bayrağı, Azərbaycan Respublikasının dövlət gerbi və Azərbaycan Respublikasının dövlət himnidir. Azərbaycan Respublikasının dövlətçilik rəmzlərinin birincisi dövlət bayrağıdır. Milli bayraq siyasi ideoloji mənəvi baxımından bir millətin və onu təşkil edən dövlətin mövcudluğunu təsdiqləyən rəmzdir. İndi isə İlçin Abbas bayraq şeirini səsləndirirəm. Göylərə yüksələn üç rəngli bayraq elə ucalıb ki, enməz heç zaman, saçır şəfəklərdən bir günəş kimi, onun şəfəkləri sönməz heç zaman. Qılınc da sıyrılar qınından keçər, İgidlər bayraq üçün canından keçər, qanını axıdar qanından keçər, düşmən səsin udar. Qoruyaq fəxr ilə biz bu bayrağı, qoymayaq göz diksin bayrağa yağı, çəkərik düşmənin qəlbinə yağı, türk olan yolundan dönməz heç zaman. Deyib Məmməd Əmin qulağında səs, yüksələn bu bayraq bir daha inməz. Azadlıq sevgimiz bitməz, tükənməz, bayrağım göylərdən enməz heç zaman. Təşəkkür edirəm. 711-dən Ağa Məmmətli Nilgün. Salam, hörmətli müəllimlərimiz və tələbələr. Mən isə bugün sizə Heydər Əliyevin himnimizi hörmət mənasında etdiyi kəlamları demək istəyirəm. Heydər Əliyev dövlət himnimizə sonsuz sevgi bəsləyib. Müstəqil Azərbaycanın çiçəklənən gələcəyini qabaqcadan görən ümumi lider hesab edir ki, gənc nəsil milli atributları təbliğ etməli, onlarla fəxr etməlidir. Heydər Əliyev çıxışlarından birində deyib, Azərbaycanın gözəl himni var. Sevindirici haldır ki, bu him hələ 1918-ci ildə yazılıb. Bunun müəllifi bizim böyük bəstəkarımız Üzeyir Hacıbəyovdur. Himnimizin sözlərini böyük şairimiz Əhməd Cavad yazıb. Onun musiqisi də çox gözəldir, sözlər də çox mənalıdır, gözəldir. Mən xarici ölkələrdə səfər edərkən hər yerdə iki himn çalınır. Azərbaycanın himni, biri də getdiyimiz ölkənin himni. Hər ölkənin himninin özünə görə əzizdir. Öz ölkə xalqının musiqisini mənəvi xüsusiyyətlərini əks etdirir. Bu, təbiidir. Ancaq mən hər yerdə müqayisə edib görürəm ki, bizim himnin müəllifləri bu himni nə qədər böyük məharət yaradıblar. Hər dəfə xarici ölkələrdə bu himni dinləyərkən mən yenidən iftixar hissi duyuram. Ancaq himni dinləmək yox, onu oxumaq lazımdır. Bizdə təəssüf ki, ənənə yaranmayıb. Himni dinləyirik, amma onun sözləri var. Mən hesab edirəm ki, bu bizim həyatımızda çatışmamazlıqdır. Him çalmaq
Bazı insanlar bu himnin sözlerini okumalıdırlar. Bunun əhəmiyyəti var. Biri var ki, onu dinləyəsən, biri var ki, o mahnının musiqinin sədaları altında o sözləri tələffüz edirsən, oxuyasın. Bunlar da insanlarda vətənpərvərlik hissinin daha da möhkəmlənməsinə kömək edir. Ona görə də mən bütün məktəbləri, ali və orta ixtisas müəssisələrinin qarşısına vəzifə qoyuram ki, qısa bir müddətdə bütün tələbələr, şagirdlər, müəllimlər Azərbaycanın himnini oxusunlar. Bunu elə təşkil etmək lazımdır ki, hər kəs himni məharətlə oxusun. Azərbaycanın dahi şəxsiyyəti himnimizi necə gözəl, incəliklə, məntiqlə şərh edib. Əlbəttə, himnimiz haqda deyilən ən layiqli fikirlərdən ümumi liderimizin dedikləri önəmlidir. Bu gənc nəslin tərbiyəsində, onların vətənpərvərlik hisslərinin güclənməsində böyük rol oynayır. Himnin sözləri də, musiqisi də önəmlidir. O bir ucalıq kimi, hər kəs o bir ucalıqdır ki, ona hər kəs bir mənəvi irs kimi baxmalıdır. Tədbirimizdə Nilgül Ağa Məmmətlinin şeiri ilə davam edirik. Azərbaycan himnimiz. Sən səslənən zamanda dağlar qalxır ayağa. Sədan deyir eşq olsun bu müqəddəs torpağa. Azərbaycan himnimiz. Səsində var qafurun, mehdilərin qüdrəti. Ay mənim vətənimin əzəməti, şöhrəti. Azərbaycan himnimiz. Qəhrəman babaların vüqarı var səsində. Tanıt odlar yurdunu bütün yer kürrəsində. Azərbaycan himnimiz. Sonuncu çıxışımızı 411 qrupundan Balayeva Şahbəyim. Salam, hörmətli müəllimlər və tələbələr. Bugünkü tədbirimizin mövzusu hər bir kəsə aydındır. Mən də müəllimlərimizin və tələbələrimizin qeyd etdiyi kimi hər bir kəsi dövlət atributlarına hörmətə səsləyirəm. İndi isə icazənizlə şeirimi səsləndirmək istərdim. Göylərə yüksəlib üç rəngli bayraq, onu ucalardan enməyə qoyma. Qəlbimin başında qığılcım yanar. Ey vətən, sən onu sönməyə qoyma. Oğullar sıyrılsın qınından yenə, keçsinlər ürəklə canından yenə, içsinlər düşmənin qanından yenə, alçağı qalxmağa dinməyə qoyma. Göylər mavi rəngli tül, ipək olsun. Dünya al geyinsin, gül, çiçək olsun. Ömür yaşıl dondu, gələcək olsun. Milləti bu yoldan dönməyə qoyma. Gəlir Qarabağdan haraylı bir səs. Yüksələn bir bayraq bir daha enməz. Azadlıq eşqimiz tükənə bilməz. Ya Rəbbim, sən onu sönməyə qoyma. Diqqətiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Bir hərəkət çıxım ki, bizim bu seminarımız maarifləndirmə məqsədi iləndir. Amma təəssüf ki, 2000-ə yaxın olan tələbəsi və müəllimi olan bir kollecin qoşulma halı cəmi 140 nəfərdir. Halbuki bura 3 gün əvvəl bütün link atılmışdı və qrup rəhbərləri öz qrupları ilə, şöbə müdürləri şöbəsi ilə həm birləşməli, öz müəllimləri ilə qoşulmalı idi. Çünki biz onları maarifləndirmək üçün tədbir açmışdı ki, dövlət himnimizə, dövlət bayramımıza hörmət aşılansın burada. Çox təəssüf edirik. Buyurun Şah Murad müəllim. Çox sağ olun. Mən bir daha Oktay müəllim, başda sizə və bizim fidan balalarımıza mən adlarını bir-bir deyəməyəcəm. Hamısına təşəkkürümü bildirirəm. Deməli, bizim bugünkü mövzudan, yəni bu gündəlikdə olan dövlət atributlarına hörmətdən belə bir nəticəyə gəldik ki, mən bilən, bu gündən, yəni birinci gündən, sabah yox bir gündən bizim buradakı bütün çıxışlar nəzərə alınacaq. Hər bir kəs Azərbaycan dövlətinin yəni, atributlarına hörmətlə yanaşacaq tam. Yəni, birinci, onların vətəndaşlıq bozu. O ki, qaldı kimlər iştirak edib, yəqin siz onu yazırsınız, Oktay müəllim. Kimlər iştirak eləməyib, bu da bir müzakirə mövzusu olacaq yəqin ki, belə bir gündə dövlətin, bilirsən burada talih, yəni dövlətin atributları müzakirə olunursa, ümumiyyətlə kollektiv işçiliyi ilə iştirak eləməli. Çünki hər bir kəs, deyim, bəyək də Azərbaycan dövlətinin vətəndaşıdır. Ümumdə vətəndaşlıq borcu, vətənbərvərlik borcu odur ki, bəli, belə tədbirlərdə
şəxsi mənafeyini vətənə qurban verir. Bir daha mən bu fidan balalara tam səmmi deyirəm, təşəkkürüm bildirirəm. Çox gözəl əziyyət çəkmişsiniz, gözəl hazırlaşmışsınız. Bilirsən mi? İnsan onu fikirləşir ki, mən bugün özüm üçün yox, vətən üçün neynədim? Bugün kollec üçün neynədim? Bunu fikirləşəndə bu vətən pərvərdir yoxdur. Mən sizə bir daha təşəkkür edirəm, muhtəmələ. Bilirəm, əziyyət çəkmişsiniz, bunlarla məşğul olmuşsunuz. Yəni, sizin sahədə olmasa, mən arzu eləyərdim, burada müəllimlər qoşulsun, ədəbiyyat müəllimləri qoşulsun, tarix müəllimləri qoşulsun, uşaqlarla məşğul olsun, bax, tək. Bunu da çox istəyərdim. Əvvəllər belə idi. Çox sağ olun, təşəkkür edirəm, Allah razı olsun. Mənim başqa sözüm yoxdur. Çox sağ olun Şah Murad müəllim, çox sağ olun yoldaş tələbələr, tədbirdə iştirak edirsiniz. Tədbirdə iştirak edən hər bir kəsə öz minnətdarlığımı bildirirəm. Sağ olun. Sağ olun.